Ötən gün Ermənistan Xarici İşlər Naziri Zöhra Bunatsakanyanın Azərbaycan işğal olunmuş ərazilərində yaradılan qanunsuz rejimin qondarma naziri ilə görüşündə Azərbaycan-Ermənistan dövlət sərhəddində baş verənləri müzakirə etməsi də bu ölkənin növbəti təxribatçı addımıdır. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva belə deyib. Qondarma qurumla oyuncaq görüşün keçirilməsi özünü aldatmaqdan başqa bir şey deyildir. O ki qaldı, gərginliyin azaldılması və atəşkəsə riayət olunması məsələsinə, atəşkəs münaqişənin həlli deyil. Atəşkəsin məqsədi münaqişənin əsas fəsadlarının aradan qaldırılması, ilk növbədə isə beynəlxalq birliyin də tələb etdiyi kimi işğal olunmuş ərazilərdən qoşunların çıxarılması üçün hər tərəfli və mahiyyət üzrə danışıqların başlamasına zəmin yaradılmasından ibarətdir. Atəşkəs mexanizmləri Ermənistan qoşunlarının Azərbaycan torpaqlarından çıxarılması çərçivəsində texniki məsələ kimi nəzərdən keçirilməlidir. Əgər Ermənistan həqiqətən sülhə nail olmaq istəyirsə, o zaman atəşkəsin pozulmasının səbəbi olan Ermənistanın işğal faktına və Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazilərində qeyri-qanuni mövcudluğuna son qoymalıdır.